Rusiya vətəndaşı olan Səfərov Yunus Rafiqoğlu ötən il Gəncə şəhərində mühafizə polisinin əməkdaşını dəmirlə döyərək xidməti silahını əlindən alıb və hadisə yerindən qaçıb. Həmin vaxtda axtarışa verilib. Bir müddət əvvəl icra başçısı ilə hadisəni törədən şəxs arasında mübahisə olub və Yunis Səfərov Elmar Vəliyeva onu güllələyəcəyi barədə xəbərdarlıq edib. İddiaya görə hadisə günü Elmar Vəliyev Gəncədə Mərkəzi Univermağ adlanan ərazidə taksi sürücülərini təhqir etdiyinə görə Yunus Səfərov üstündə olan tapanca ilə ilk öncə cangüdəni Qasım Aşbazovu, daha sonra isə icra başçısını güllələyib. Məlumata görə, cinayəti törətmiş 1983-cü ildə Gəncə şəhərində anadan olmuş Yunus Səfərov dərhal həmin ərazidə xidmət aparan polis əməkdaşları tərəfindən tutulub, tək silah edilib. Fakt üzrə, prokurorluqda Cinayət Məcəlləsinin 29.120.2.3-cü, 120.2.7-ci zərər çəkmiş şəxsin xidməti vəzifəsini və ya ictimai borcunu yerinə yetirməsi ilə əlaqədar qəsdən adam öldürməyə cəhd və 228-ci qanunsuz olaraq odlu silah əldə etmə maddələri ilə cinayət işi başlanılıb. Prokurorluğun, Daxili İşlər Nazirliyinin və Dövlət Təhlükəsizliyi Xidmətinin təcrübəli əməkdaşlarından ibarət istintaq əməliyyat qrupu yaradılıb. Bu maddələr öz təsdiqini tapsa, Yunus Səfərov 15 il müddətə azadlıqdan məhrum edilə bilər.